Aznews TV ekranlarından hər birinizi salamlayıram, dəyərli tamaşaçılar. Bu saata olan ən son xəbərləri çatdırmaq üçün qarşınızdayıq. Studiyada isə sizinlə mənəm Aksana Cəfərova. Anonslar var. İmarat İrandan qəramət alacaq. Təbrizdə tibb işçiləri etiraz aksiyası keçirib, ayrıntılar az sonra. Urmu gölündə suyun səviyyəsi kəskin azalıb. İndi isə daha ətraflı. İmaratın enerji şirkəti İran Milli Nəft Şirkətindən Crescent Qaz ixtilafına görə 607 milyon dolar qəramət alacaq. İmarata aid Danagaz Enerji Şirkəti Uluslararası Hakimiyyət Məhkəməsinin Crescent Qaz dosyası ilə bağlı İran Milli Nəft Şirkətini qaz təchizatı mübahisəsinə görə 607 milyon dolar ödəməyə məhkum etdiyini bildirib. Açıqlamaya görə, İran Milli Nəft Şirkəti Danagaz şirkətinə 607 milyon dolar cərimə ödəməlidir. Danagaz 2001-ci ildə İranla 25 illik qaz anlaşması imzaladığını, ancaq qazın heç vaxt şirkətə təhvil verilmədiyini elan edib. Uluslararası Məhkəməsi 2014-2030-cu illər üzrə Danagaza dəyən ziyana görə qəramət ödənilməsi üçün başqa bir iddia qaldıracaq. Bunun yekun nəticəsi 2022-ci ilin oktobrunda açıqlanacaq. Tehranın Əbu Zəbiyə ödəməyə məhkum ediləcəyi ikinci cərimə 16 illik olduğu üçün çox güman ki, daha yüksək olacaq. NATO-nun 5 gəmdən ibarət ikinci daimi mina əməliyyat qrupu Gürcüstanın ərazi sularına daxil olub. Bu barədə Gürcü mətbuatı Gürcüstan Daxili İşlər Vəzirliyinə istinadən məlumat yayıb. NATO gəmləri Gürcüstanın ərazi sularına daxil olub. NATO-nun ikinci daimi minalardan təmizləmə qrupunun gəmlərinə Daxili İşlər Vəzirliyi Sınır Polisinin Sahil Mühafizəsi İdarəsi ev sahibliyi edir. Qrupa İspaniya, İtaliya, Bolqarıstan, Romani və Türkiyədən gələn gəmlər daxildə. Bölməyə birinci dərəcəli kapitan Javier Nunes de Prado rəhbərlik edir deyə məlumatda qeyd olunur. Gürcüstan və NATO sahil təhlükəsizliyi gəmlərinin iştirakı ilə təlimlər Qaradənizdə keçiriləcək. Manevrlərin məqsədi uyğunluğu artırmaq və ölkənin müdafiəsini gücləndirməkdir. Batumi limanında NATO mina əməliyyat qrupunun timi Gürcü rəsmiləri tərəfindən qarşılanıb. İranın ictimai şəbəkələrində Sepah tərəfindən Azərbaycanla sərhədə əlavə hava hücumundan müdafiə qurğuları və tankların göndərilməsi ilə bağlı video görüntülər yayılıb. Xatırladaq ki, Azərbaycan Prezidenti İlham Əliyev Anadolu Xəbər Ajansına verdiyi müsahibədə Azərbaycan ərazisinə keçən İran yük maşınlarını yoxladıqdan sonra İranın Araz çayı yaxınlığında nizami təlim və manavr keçməsindən təəccübləndiyini bildirərək deyib ki, bu çox təəccüblü bir hadisədir. Çünki 30 illik bağımsızlıq dönəmində belə hadisələr olmamışdı. Hər bir ölkə öz ərazisində istədiyi hərbi tətbiqatı keçirə bilər. Bu, onun süveren hüququdur. Söz ola bilməz. Nə üçün məhz indi, nə üçün məhz bizim sınırımızda? Bu sualları mən yox, Azərbaycan ictimaiyyəti verir. Bu sualı dünya Azərbaycanlıları verir. Qeyd edək ki, İran İslam Cümhuriyyəti anti-Azərbaycan siyasətini yürütməyə davam edir və Ermənistana dəstəyi əsirgəmir. Müasir dünyada millət və dövlət anlamı formalaşınca milliyyətçilik də bugünkü anlamıyla ortaya çıxıb. Milliyyətçilik dünyanın hər tərəfində ortaq özəlliyə sahib olduğu kimi ölkədən ölkəyə də dəyişir. Elə bəzən bir ölkədə iki milliyyətçinin bir düşüncədə anlayışı və davranışı da fərqlidir. Ümumiyyətlə, milliyyətçilər öz millətini və öz ölkəsini yaxşı tanıyırlar, tarixlərinə həddindən artıq güvənirlər və çoxunluqla gələcəyə baxmaqdansa keçmiş ilə fəxr eləməyə üstünlük verirlər. Bu özelliklər bir çox ölkədə millətçilərin kontrol olunmadığı zaman faşizmə səbəb olub. Ancaq bəzi millətçi düşüncələrin əsası başqaları ilə düşmənlik və faşizmə görə qurulub. Misal üçün, Fars millətçiliyi əsasən Türk və Ərəb düşmənliyi üstündə qurulub. Fars millətçiləri özlərinə qəbul etdikləri tarixdə İranın hər başarısının qarşısında Ərəblər və Türkləri bir əngəl görüblər. Son zamanlarda Fars millətçiliyini daha çox İran şəhri adıyla işidirik. Ən çox da xarici siyasətdə onların izini görmək olar. İran şəhri düşüncəsi İranın səadətini hədəflədiyini
iddia etsə də tam tərs nəticə verib. Örneğin üçün İran bu düşüncə əsasında yürütdüyü xarici siyasətində həm özünə, həm də ətrafdakı ölkələrə fəlakət gətirib. Hətta məzhəbi faktorlardan İrana yaxın olan ölkələrdə belə İran sevilməyən bir ölkəyə çevrilib. Bugün İraq, Lübnan kimi ölkələrdə İranı bir işğalçı kimi görürlər. Ha belə bu siyasətlər sayəsində İran hətta farsdilli Tacikistanda belə sevilməyən bir ölkə olaraq tanınır və illərlə Tacikistan İranın Şanxay Birliyinə girməsinə izin vermir. Ancaq İran şəhri düşüncəsinin xarici siyasətdə verdiyi zərər ən çox Azərbaycan və Türkiyə ilə ilgili olub. Özəlliklə 2-ci Qarabağ savaşında İran şəhri düşüncəsinin xarici siyasətindəki nüfuzu İrana tarixi bir ziyan vurdu. İran Ermənistanın uduzduğunu bilə-bilə Fars millətçilərinin nüfuzu sayəsində Azərbaycanın qarşısında dayandı. 44 günlük savaşda Azərbaycan tarixi bir qələbə əldə etdi və Ermənistan darmadağın oldu. Ancaq savaşın tək uduzanı Ermənistan yox, bəlkə də İran da oldu. Savaşdan sonra Azərbaycan bölgələri abadlaşdırmağa başladı. Burada iqtisadi anlamda da bölgə ölkələrə ciddi iş imkanı vardı. Ancaq İran şəhri düşüncəsinin sayəsində yenə İran məhrum qaldı. İran inadla Azərbaycanla olan düşmənliyini davam edir. Azərbaycan kimi səmirli olan bir ölkə də nəhayət İrana qarşı dik durmağa başladı və İran-Azərbaycan əlaqələrində tarixi gərilmə yaşandı. İran şəhri düşüncə və İran propagandası son günlərdə yaşananları tərs göstərməyə çalışacaqlar. Ancaq gerçəkliklər dəyişməyəcək. Azərbaycan həm şərq, həm də qərb dünyası ilə son dərəcə yaxşı və dostluq əlaqələrinə sahibdir. İran-Azərbaycan kimi diplomasiyası güclü bir ölkə sayəsində inzivadan çıxmağa yardım ala bilərdi. Ancaq tam tərsinə, Fars millətçiləri sayəsində bütün qonşu ölkələrlə ilgilərini pozdu. Bunlardan ən önəmlisi, Güney Azərbaycanda ciddi bir oyanışa səbəb oldular. İranın Qarabağla bağlı yalan iddiaları ortaya çıxdı və Güney Azərbaycan oyanışında yeni bir dönəm başladı. Bütün bu olanlarla da İran şəhri düşüncəsinin yanlış hesablamalarının izini görmək olar. Əslində, İran şəhri düşüncəsi Azərbaycana zərər vermək istəsə də, ən yaxşı xidməti də Güney Azərbaycan başda olmaqla Azərbaycanlılara edib. Qurumaqda olan Urmu gölündə suyun səviyyəsi kəskin azalıb. Bu barədə Batı Azərbaycan əyalətinin Yaşam Çevrəsi Mühafizəsi Təşkilatının texniki işlər üzrə müdür müavini Hüccət Cabbari açıqlama verib. O, Urmu gölündə böhranlı durumun davam etdiyini, suyun səviyyəsinin və gölün sahəsinin azaldığını deyib. O, hazırda göldə su səviyyəsinin 1270.64 metr olaraq ölçüldüyünü, ötən ilin oxşar dövründə bunun 1271.26 metr olduğunu və bu müddət ərzində 62 santimetr azaldığını açıqlayıb. Cabbari ötən ilin eyni dövrü ilə müqayisədə gölün sahəsinin 1262 kilometr mürəbbə daha kiçildiyini, mövcud su həcminin 2 milyard mükəbb metr azaldığını vurğulayıb. O, Urmu gölündə böhranlı durumun davam etməkdə və günü gündən dərinləşməkdə olduğu barədə bildiriş edib. Yaşam Çevrəsi Mühafizəsi Təşkilatının nümayəndəsi cari yağış ilində Urmu gölü su çevrəsinə düşən yağıntı miqdarının ötən illə müqayisədə %22, uzun müddətli dövrlə müqayisədə isə %18 azaldığına diqqət çəkərək, Aşk və Kəbudən adalarının güney bölmələrində suyun tamamilə qurumaqda olduğunu bildirib. Septembrın 27-sində Təbrizin Baznişəstə tibb işçilərinin bir qrupu Təbrizdə etiraz aksiyası keçirib. Tibb elmləri bilim yurdunun binasına toplaşan narazılar hüquqlarının pozulmasına etiraz ediblər. Etirazçılar gecikdirilmiş aylıq ödənilməsini, aylıqların bərabərləşdirilməsi ilə bağlı nəzərdə tutulan qanunun icrasını qanunla təsbit olunmuş əlavə ödənişlərin verilməsini və başqa hüquqlarının təmin olunmasını istəyiblər. Bundan öncə cari ildə Baznişəstə dəfələrlə Sosial Təminat Vəzirliyinin yerli nümayəndəliyi əyalət valiliyi qarşısında eyni istəklərlə bağlı aksiyalar keçiriblər. Tibb elmləri bilim yurdunun binasında toplaşan baznişəstələr müşküllərinin həlli və qanuni istəklərinin təmin olunması ilə bağlı bugünə kimi verilən vədlərin heç birinin yerinə yetirilmədiyini deyiblər. Dəyərli tamaşaçılar, bu saata çatdıracağımız xəbərlər bunlardan ibarət idi. Bizi izləməyə davam edin. Yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.